Salam, vaxtınız xeyir olsun. Xoş gördük sizi. Mən Kurikulum Hazırlıq Mərkəzinin rəhbəri və təlimçisi Aytəkin Rəsulova. Bu gün sizdən özümün və öz müdavimlərimin ilk öncə gördüyüm zaman çox qorxduğumuz, çox çətin, böyük bir mövzu kimi gördüyümüz mövzu haqqında sizə izah vermək istəyirəm. Amma halbuki həmin mövzunun içərisində heç bir çətinlik yoxdur. Sadəcə bilirəm ki, çoxlarına bu mövzu qəliz gəlir. Ona görə bu mövzunu sizinlə bölüşmək istəyirəm. Və mütləq bu mövzudan bu il bizim qəbulda ən azı bir, ən çox isə 2 sualımız olacaq. Çünki bu dərs elə idrak və bilik dərsi, hansı ki, ən çox sual düşən dərslərlə bağlı, həmçinin inteqrasiya dərsindən bağlı olan birbaşa mövzudur. Ona görə bu dərsi diqqətlə dinləməyə xahiş olunur. Mən sizə 2 dəqiqə ərzində onun mərhələləri haqqında məlumat verəcəm. Təbii ki, mən bunu öz müdavimlərim üçün çəkmişəm. Bilirəm ki, mən dərs keçdiyim müəllimlərimizdə idrakdan, inteqrasiya və bilik dərsindən bağlı qətiyyən problem yoxdur. Amma izahımda ola bilər ki, sizin idrakdan bağlı, taksonomiya ilə bağlı hər hansı bir boşluğunuz varsa, bu sizə biraz qəliz gələ bilər. Amma ona görə bildirirəm ki, bu dərsi öyrənmək üçün idrak taksonomiyası dərsini dərindən öyrənməyiniz kifayətdir. Ondan sonra bu dərsi rahat anlaya bilərsiniz. Biraz sürətli gedirəm, çünki çox insanları uzun videolar yorur. Mən də uzun videolar çəkməyi sevmirəm. Qısa bir vaxtda bunu sizə çatdırmaq istəyəcəm. Baxın, dərsimiz sizdən Doktor Normanın Dərin Biliklər Səviyyəsi adlı bir dərsidir. Onun da demək 4 mərhələsi var. Bu 4 mərhələsinin hər biri Time kitabında həmişə olduğu kimi çox uzun və yorucu verilibdir. İlk öncə bildirim ki, kitabı möhtəşəm müəllimlər yazır təbii ki, amma hər zaman niyəsə çox uzun yazırlar və bu da bizləri yorur. Ona görə mən bunu yenə qısaltmışam və bildirmək istəyirəm ki, onun 4 mərhələsi var bu dərsin. Bunun birinci mərhələsi yenə xatırlamaqdır. Birinci adıq səviyyəsi xatırlamaqdır. İkinci səviyyəsi anlayışlar və bacarıqlardır. Üçüncü səviyyəsi strateji düşünməyə aiddir. Dördüncü səviyyəsi isə genişləndirilmiş düşüncədir. Və bunun birinci mərhələsi elə idrakin xatırlamağından bağlıdır. Hansı ki, xatırlamaq nə idi bizdə? Hər hansı bir verilənlər içərisindən ad seçirdin, düsturu əzbərdən deyirdin, qaydanı əzbərlərini deyirdin, verilənlər içərisindən qaydanı seçirdin, şəkilə baxıb şəkildəkin kim olduğunu deyirdin, hansı əşya olduğunu deyirdin. Bu bizim xatırlamağımızla bağlıdır ki, bunu onsuz da mükəmməl bilirsiniz. Bu eynisidir. İkinci səviyyəmiz bizim adı var, anlayışlar və bacarıqlar. Bu mərhələ sizə qəliz gələ bilər, amma əgər siz idrakin anlamaq, təhlil və tətbiq mərhələsinin üçünü də mükəmməl bilirsinizsə, bu sizə artıq kömək edəcək. Bizim ikinci səviyyəmiz idrak, bunu tapmaq üçün cümləmizdə idrak səviyyəsinin anlamağıyla bağlı olan hər hansısa bir nüans görməlisən. Nəinki anlamaq. Cümlədə həm anlamaq, həm təhlil ikisi ola bilər. Və yaxud da həm anlamaq, həm tətbiq yenə ikisi ola bilər. Və yaxud da ki, həm anlamaq, həm təhlil, həm tətbiq hər üçü də olsa belə yenə ikinci səviyyəmizə aiddir. Bir də vurğulayıram. Biri də olsa anlayışlar və bacarıqlar səviyyəsinə aiddir. İkisi də olsa həmin səviyyəyə aiddir. Anlayışlar və bacarıqlara insan nə isə izah eləməsi, nə isə şərh eləməsi, nə isə qruplaşdırılması, nə isə öz sözündən deməsi, cümlənin içərisində mövqeyini tapmağımız, hər hansı bir faktdan, sübutdan nə isə deməyimiz, amma halbuki müəllifin mövqeyindən deməyimiz, və yaxud da nədənsə istifadə eləmək, hansısa qaydaya əməl eləmək, nə isə yerinə yetirməyə aiddir. Və bu bizim ümumi anlayışlar və bacarıqlar dərsinə aiddir. Bu saydıqlarım izah eləyir, şərh edir, qruplaşdırır, seçir, faktdan danışır, mövqeyini tapır, öz sözündən nə isə əsaslandırır. Bax, bu bizim ikinci səviyyəmizə aiddir. Amma siz bunu belə komple deyəndə anlamırsınızsa, bilin ki, cümləmizdə, baxırsan cümləyə, baxırsan ki, cümlədə idrakin anlamaq səviyyəsi var. Deməli, aha, bu ikinci səviyyəyə aiddir, yəni anlayışlar və bacarığa aiddir. Və yaxud da cümlədə tətbiq etmək var. Deməli, bu yenə bizim ikinci səviyyəmizə aiddir, anlayışlar və bacarıqlara aiddir. Və yaxud təhlil varsa, və yaxud da hər üçün görürsənsə, yenə bizim anlayışlar və bacarıqlara aiddir. Üçüncü səviyyəmizdə isə dəyərləndirməklə yaratmaq səviyyəsi birləşib. Üçüncü səviyyənin adı olur bizdə strateji düşünmə. Artıq bu düşünmə formasını normal bu tipdə dediyimiz zaman anlamaq qəliz olur. Deyirəm ki, strateji düşünməyə aiddir. İnsan nə isə müdafiə eləməsi, arqument gətirməsi, nə isə qurması, yaratması, öz fikrini sübut eləməsi, nə isə öz sözünün əsaslandırması. Baxın, öz sözünün əsaslandırmaq dəyərləndirməkdir. Amma kitabdan verilən sözün əsaslandırmaq isə təhlilə aiddir. Bunlar ayrıca bir izahdır. Sizə onu da mən deyəcəm. Hansı ki, demişəm, YouTube-da var təhlil və dəyərləndirməyin möhtəşəm fərqi adlı video var. Burada da yenə, əgər qarışdırırsanız deyə mən dedim sizə, öz fikrimizi əsaslandırırıqsa dəyərləndirməkdir. Amma faktdan deyilən kimisə fikrini əsaslandırırıqsa
olması bu dəhil olurdu. Yəni cümlədə siz əsaslandırmağa, dəyərləndirməyə, yaratmağa aid bir nüans görürsünüzsə, demək bu bizim strateji düşünməyimizə aiddir. Bu da oldu 3-cü mərhələmiz. 4-cü mərhələ isə tamamilə dünyaya inteqrasiya edir. Burada genişləndirilmiş düşünmə gedir bu da əsnada. Burada elmi, dünyəvi, qlobal məsələlər və cümləmizdə dünya sözü olmalıdır. Bu da bizim genişləndirilmiş düşüncəmizə aiddir. Xatırlamaq oldu, İdraçın xatırlamağı. 2-ci mərhələ səviyyəmiz adı oldu. Anlayışda bacarıqlar. Bu oldu. İdrakin təhlil, tətbiq və anlamağı. 3-cü səviyyəmiz oldu. Yaratmaqla dəyərlənməyin qarşılığı və yaxud münasibətin olması. 4-cü səviyyəmiz isə oldu. Genişləndirilmiş düşüncə. Məndən sizə bu qədər izah. PDF ilə ekran kaydı edib götürə bilərsiniz. Hələ ki ancaq bunu hazırlamışam. Belə kiməsə fayda verdiysə nə xoş bizə. Uğurlar.